Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Amerikalı aktyor Art Laffer 78 yaşında vəfat edib. Axşam az xarici media istinadən xəbər verir ki, bu barədə sənətçinin həyat yoldaşı Şeyli Facebook hesabında məlumat yayıb. Həyatımın sevgisi getdi. Bəxtim gətirib ki, mənə qayğı göstərən pərəstiş etdiyim bir insanla 43 illik münasibətim olub deyə o paylaşımında yazıb. Art 10 ildir Parkinson xəstəliyindən əziyyət çəkirdi. Qeyd edək ki, aktyor karyerasına 1978-ci ildə Çarlinin Mələklərinin epizodu ilə izlənilən Gilligan adasından xilas etmə televiziya filmində başlayıb. O, Dr. Holsey təcili yardım, mentalist Tess Andlott kimi bir çox məşhur filmdə rol alıb. Onun ən yadda qalan repliki Bobby Root obrazını canlandırarkən işlətdiyi bu ifadələr olub. Unutma uşaq qəhrəmanlar və əfsanələr var. Qəhrəmanlar xatırlanır, amma əfsanələr heç vaxt ölmür.